Adamlar əvəz olmazlar. Nə özləri, nə qorxuları, nə də təhlükləri. Mən dostanı zəndəgi tu midunam. Aydin, xoharətun, un bağ. Bunları yoxca sıçrayıq elə. Bu da anası rəhmət kimi dəliydi. Böyük yana da dəliydi. Valla qardaş da dəliydi. Dur! Bana nə eləmiş? Kime deyəsən bir zaman buracan çiməkdir. Kazım dur! Kazım! Tamam, imodat fikrim ki aram. Çiçir, bu